marketingin Azərbaycanda olan vəziyyəti Azərbaycanın biznesində, Azərbaycan iqtisadiyyatında olan vəziyyətlə düz mütənasibdir. Başqa söz istəyək, bugün Azərbaycan iqtisadiyyatının vəziyyəti nədirsə, Azərbaycan marketinginin vəziyyəti odur, plus 10%. Mən hesab edirəm ki, marketing ölkəmizdə biznesdən daha çox inkişaf edibdir. Bu çox sevindirici haldır. Bunun əsas səbəblərindən biri odur ki, ölkədə marketoloqlar daha da aktiv insanlardırlar. Buna baxmayaraq, əlbəttə bugün ölkəmizdə olan marketingin səviyyəsini, ölkəmizdə olan marketoloqların səviyyəsini heç bir şəkildə qonşu Rusiya, qonşu Türkiyə və ya Amerika, Almaniya barədə heç danışmayaq da müqayisə etməyə dəyməz. Bunun çoxlu səbəbləri var. Bunun çoxlu faktorları var. Bu səbəblərdən əlbəttə birincisi odur ki, Azərbaycan bazarı kifayət qədər böyük və rəqabətli bazar deyil. Bunun səbəbi o ola bilər ki, Azərbaycanda marketingin yaşı azdır. Düşünün, ölkədə marketoloq dediyimiz zaman ən yaşlı adamın 33-32 yaşı var. Ən yaşlı adamın 35 yaşı var. Ancaq qonşu Türkiyədə marketoloq dediyimiz zaman mən sizlə danışa-danışa ağlıma 4-5 nəfər gəlir, hansı ki yaşları 50 plusdur. Başqa sözlə desək, ölkəmizdə marketing çox cavandır. Ölkəmizdə marketingin yaşı azdır və mən hesab edirəm ki, ikinci, üçüncü nəsil marketoloqlar olduqdan sonra Azərbaycanda həqiqi və güclü marketingdən biz danışa biləcəyik. Buna baxmayaraq, mən ölkəmizdə marketingin vəziyyətini qənaətbəxş hesab edirəm. Mən hesab edirəm ki, ölkəmizdə marketingin inkişafı üçün kifayət qədər ciddi addımlar atılır. Bugün artıq ölkəmizdə üçüncü ildir dalbadal milli marketing forumu keçirilir. Bir dövr var idi Azərbaycanda marketing ümumiyyətlə anlayışı, ümumiyyətlə market nədir görəsən, marketing hardan gəlib görəsən, bazardır bu, bazar elmidir, belə-belə sözlər deyilirdi. Ancaq bugün istər Milli Elmlər Akademiyasında, istər Azərbaycan Dövlət İqtisad Universitetində, istər Qafqaz Universitetində, istər Turizm Universitetində yeni yaranmış kifayət qədər güclü marketing kafedrası var. Onlar ən azından bu ali məktəblər çalışırlar ki, onların marketing kafedrası güclü olsun. Bu, bizdə gələcəyə daha ürəklə baxmağa bünövrə yaradır. Bugün biz görürüksə ki, Azərbaycan Dövlət İqtisad Universitetinin marketing kafedrasında dərs deyən müəllimlər arasında cavan kadrlar var. Bugün biz görürüksə ki, Qafqaz Universitetində marketingi bilən insanlar cavandılar. Bu o deməkdir ki, Azərbaycanda marketing həqiqətən də inkişaf dövrünü yaşayır və mən hesab edirəm ki, bir il sonra əgər mənim bəxtim gətirsə, məni yenə Expert TV-yə dəvət etsələr, mən daha ürəklə, daha ciddi faktlarla ölkədə marketingin inkişafı barədə danışa biləcəm. Bir sözlə, ölkədə marketingin inkişafı bizim istədiyimiz kimi deyil, ancaq bizim istədiyimiz templərlə də olmasa inkişaf istiqamətində gedir.